Salam, bugün sizinle yumuşak, çok tatlı hazırlanması asan keks hazırlayacak. Keksi hazırlamak için bize mikserden istifade etmeye ihtiyaç yoktur. Keks hazırlamak için evvelce 3 adet yumurtanı kabımıza əlavə edirik. Yumurtanın üzerine 1 stekan şeker əlavə edip bir az karıştırırız. Çok karıştırmaya ihtiyaç yoktur. Sonra kütlenin üzerine 1 stekan süt, yarım stekan duru yağ əlavə edirik. Artık yağımızı da əlavə etdik. Biraz karıştırırız. Sonra 2 stekan una, 1 paket vanil, 1 paket qabartma tozu əlavə edib kütləmizin üzərinə əliyirik. Bunları da qarışdırıb xamaya bənzər kütlə əldə edəcəyik. Sobamızı əvvəlcədən 200 dərəcədə isitmişik. Alınan kütlədən kənarda 2 xörək qaşığı kakao götürmüşük. 2-3 qaşıq kakaonun üzərinə əlavə edib qarışdırırıq. Bunu bəzək üçün istifadə edəcəyik keksimizin üzərində. Qabımızı əvvəlcədən yağlayırıq. Biraz da un səpirik ki, keksimiz yapışmasın. Ağ kütləni əlavə etdik. Çay qaşığı ilə hazırladığımız kakaolu kütlədən üzərinə əlavə edib zövqə görə bəzək düzəldirik. Keksimiz 200 dərəcədə 20 dəqiqəyə hazır olur. Artıq keksimiz hazırdır. Yumşaq, pambıq kimi keksimiz alınıbdır. Görürsüz necə gözəl görünüşü də pambıq kimi yup yumuşaq kekslər alınıbdır. Buyurun siz də hazırlayın.